üzdü ve hadisi danıştı. Bizim aramızda çok az oldu. Ama böyle özü seçti. Uyumak istemedi. 8. sınıfa kadar bizim yanımızda oldu. 8. sınıftan sonra ancak altı pazar sebirsizlikle onu gözlüyordu. Yemekler hazırlıyordu, süfre kururdu. Kardeşi heyette o gözlüyordu onu. Yaşa günlere kaydardı onu. Çaşo günler yeniden gelirdi. Çaşo onun hakkında geçmişte alışmıyordu. Yeni bir evlat olup cürhege giden de terbiyesiyle, ahlakıyla ailemize her bir şey görür hissi getirdi. Bu cümleden de ölümüyle de bizim ailemize fakir görür hissi getirdi. Ayrılık ama bizi paramparça edildi. Çok seligeliydi. Haddinden artık seligeliydi. Eşyalarına karşı, üstüne başına karşı. Yani görenler indi. Kızımın yoldaşı da erbiciydi. Onlar ikisi bir içeri girende inanın ki onun ətrindən doymaq olurdu. O kadar təmiz gəlirdi. Baxma, erbicilik çöl həyatıdır. Vaxtı vaxtında indi yuyulmaq mı deyim, paltarı dəyişmək mi deyim. Ama bunda onların heç biri yoxdur. Çox səliqəliydi. Həddindən artıq çox səliqəliydi. Heyf. Heyf ki bizimlə çox olmadı. Çox təəssüfsiz keçirirəm. O cümlədən də bizi sevdiyi qədər vətənini də sevdi. Amma belə düşünürəm ki, vətən bizdən çox istəyirmiş. Oğlum. Vətənişdirəm. Onun haqqında çox bilirəm. Ama övlad hakkında ne danışar? Ona hayaller kururdum. Bayağı kardeşi dedi ki, yani gelecek hakkında hiç düşünmürdüm. Gelecekte bunu eleyeceğim, onu eleyeceğim. Ben kururdum ona hayaller. Yani sana böyle bir ev alacağım, o evi böyle bezleyeceğim. Sen için böyle hunçalar tutacağım, böyle toy eleyeceğim, nişan eleyeceğim diyordu. Dinleyirdi. Ona arzular kururdum, hayaller kururdum. Ama təəssüf ki, hayallarım yarım çıxırdı. Beynimdə kurduğum hayallarım, deməli özümü aldadırmışım. Təəssüf ki, hayallarım həyata keçmədi. O mənim qəlbim. Əbədi yanan bir məşəl. Ürəyimdə əbədi yanan bir məşəl. Nə zaman bilmirəm o məşəl. Qəbr evinə gitsəm də mənim ürəyimdə, qəlbimdə hər zaman döyünəcək. İnanırsınız ki, hal-hazırda bəlkə də düşündüyüm ikinci insan dəqiqə həmin qazidir. Yəni, oğlum onu düzdür. Şəhid olanda, yanımda olur. O mənə dedi ki, mən Mikayılı bir can borcum. Amma yenə də öz Mikayılım qədər onun haqqında narahatam. Onun ailəsi haqqında, onun özü haqqında narahatam. Düzdür, mənim oğlum. Yəni dostu üçün, onu xilas etmək üçün öz şirin canından keçdim. Yenə də bundan da qürur duyuram. Bəlkə onu etməsəydi də mən başqa cür fikirləşərdim. Amma onu etməliydim. Çünki ona o tərbiyəni biz vermişdik. Dostu darda qoymamağı, vətənpərvər olmağı, üç ayaqda olmağı, bunların hamısını ona biz öyrənmişdik. Bir adı dastana dönən Mikayıl anası var, iki birinci anası var, Hüsnü Azərbaycanın sözü. Yenə deyirəm ki, bir anı var ama ona xoşbəxt bir dastan yazırdım. Öz hayallarımda, öz beynimdə xoşbəxtlik dastanı yazırdım. İndi o dastanı bağladım, qoydum qırağa. İndi bugündən sonra mən oğlum üçün qəhrəmanlıq dastanı yazacağım oğlum. Bir bir dastan yazacağım ki, onu bütün şagirdlərimə cümlə-cümlə, söz-söz öyrədəcəm. Çünki sözün əsil mənasında mənim oğlum qəhrəmandı, iqil. Cəsurdur. Şəhid, bir daha deyirəm ki, mənim oğlum həm şahiddi, həm şəhiddi. Şahiddi ona görə ki, o torpaqların alınmasında öz gözləri ilə gördü. Yəni, torpaqların azad olunmasını gördü.
Muruk Dağı'na. Ağrınçlı, üç rəkli bayrağımızın sancılımızını gördüm. Şahiddir onlara mənim. Şəhiddir ona görə ki, vətən uğrunda öz 26 yaş ömrünə keçdi. Ama yalnızca yine deyirəm, ayrılığı bizi çok üzür, çok həddindən artık çok üzür. Hara gedib dözəcək bilmirəm. Hara gedib dözəcəm, nə qədər yaşayacağım bilmirəm. Ama yaşadığı müddətcə deyirəm, onun qəhrəmanlığı ürəyimdə əbədi bir məşəl olaraq yanacaq. Azərbaycan ordusuna nə arzulayıram? Yenə də qəhrəmanlıq, cəsarət arzulayıram. Yəni, vətən elə bir anlamdır ki, vətənsiz nə sən yoxsan, nə mən yoxam. Yəni, udduğumuz hava da yoxdur, içdiyimiz su da yoxdur. Vətən bu anlamdır. Ona görə vətəni qorumaq üçün oğullar lazımdır. Oğulların hamısına can sağlığı arzulayıram. Arz edirəm ki, bizim oğlumun, diğer şehitlerin kanı hesabına alınan bu torpağın ebed olarak Azerbaycan'ın ayrılması ses olarak kalsın. Vətən sağ olsun. Gözü yaşlı yârim, qalmayıbdı halim. Bu dünyadan köçdü sevgili yârim. Belə olsun bil ki, istəməzdim mən də. Üzülməzdin sən də, məni bağışla. Məmməd Əvilqar, iki ailin atası. Oğlum haqda çox sözlərim var. Oğlum gənc yaşından 8-ci sinif bitirdikdən sonra Cəmişdim Axçıvanç qadına hərbi liseyə daxil olub. Buranı bitirəndən sonra Heydər Əliyev adına hərbi akademiyana daxil olub. 2015-2016-cı ildə həmin hərbi akademiyanı bitirəndən sonra hərbi hissəyə göndərilib. Mən oğlum haqda onu deyə bilərəm ki, oğlum həmişə vətənini, torpağını sevən bir övlad olubdur. Torpağımıza çox bağlıydı. Mikail həqiqətən də bir Mikail, bir mələk kimi bir oğlan. Erməni mənfur qonşularımız bizim torpağımıza, dövlətimizə hücumun nəticəsində bizim kənclərimiz, sabitlərimiz onlar da ona qarşı hücuma keçiblər. Oğlum Murov yüksəkliyində düşmənə qarşı ləyaqətli cavablarını verirdi. Ayın 28-ci günü oğlum qəhrəmancasına həlak olub, öz müddətdən artıq hərbi xidmətdə olan gizirə köməkli eləyəndə minaya düşübdülər. Bunu deyə bilərəm ki, oğlum Murov dağ yüksəkliyində qəhrəmancasına həlak olub. Mən də onunla fəxir duyuram ki, əvvəl oğlum Mikailə bizə görə tanıyırlar, indi Mikailə görə biz valideynləri tanıyırlar. İndi bütün Azərbaycan mənim oğlumu tanıyır. Allah cəmi şəhərlərimizə rəhmət eləsin. Mikail düzdür, 87 gündən sonra tapıldı. Mən bu
çətinliyi heç bir valideynə, heç bir atanıya arzulamadı. O qədər çətinli günlər oldu ki, bilmədik bu 87 gün necə gəldi, elə bildim 87 il gəldi keçdi. Mən də şükürlər olsun ki, oğlum gəldi, Şəhlər xiyabanında dəfin elədi. İndi az da olsa bir balaca bizim də təskinlik tapıramız ki, oğlumun uyuyan yeri var. Çox ağır dərddir. Mən arzum odur ki, oğlumla çin-çinə döyüşən sabit dostları, əsker dostları tezliklə onlar da içkindilər, onlar da tez ailələrinə qovuşsun. Gözdən. Mən Məmməd Cadım Ətin, şəhid başlayıqdan Məmməd Cadım Mikayılın qardaşıyam. Mikayıl uşaqlıqdan ümumiyyətcə fərqli bir uşaq olub. Həmişə, nə deyim, sakit, səssiz. Biz deyib güləndə də bizə əsəbləşir ki, nə hər yer, nə boş yerə gülür. Sevirsəm ki, belə ciddi uşaq olub da, bizdən fərqli olub. Mikayılla mənim aramda yaş fərqi biraz çox olub ona görə, 5-6 yaş olub ona görə. Həmişə aramızda bir müəyyən bir pərdə olubdur. Nə mənada, yəni çox, necə deyim, çox sözümüzü, çox sözümü ona deyə bilməmişəm, necə deyim. Başı salmaq olunur, amma yəni çox da, necə deyim, uşaqlıqdan o Cəmşid Naxçıvanskiyə daxil olandan sonra çox aramızda olmayıb deyə, necə deyim, çox da belə çox vaxt keçirməmişəm, yəni ona görə adam ona heçsən ki, kəş ki, daha çox yanımızda olaydı, daha çox görərdik, sarıla bilərdik. Yəni adam çox təəssüf edir. Mikayılın uşaqlıqdan səsi yaxşı idi, amma yəni, üstünə düşmədi onun. Hərbiyə daha çox maraq olduğuna görə hərbiyə yönəldi. O istedadlı ilə batdı. Səs amma çox yaxşı idi. Bir də ki, saat xoşlayırdı, saat taxmağı xoşlayırdı. Saat yığırdı, kolleksiyası var idi. Mənim də bir saatim var idi, mənim saatimdən çox xoş gəlirdi. Həmin saatı vermişdim ki, mən evdə saat taxmağı xoşlanmıram, vermişdim ki, sən taxarsan. Yəni, həmişə, hər məclisdə, hər yerdə o saat taxırdı. Döyüşdən əvvəl də o saat taxmışdı, döyüşdə də o saatdan getmişdi döyüşə. Yəni, nəşini qarşılamaq üzərində də o saatı qonunda axtarmam, o saatı taxalmıyım, yox yoxdan. Ya açılıb düşüb, necə olubsa, bilmiyorum. Gəlçə o saat olsaydı, yəni, ən əz əşyası, dəyər əşyası oydu da, onu ömrümün axına qədər xatirə saxlamaq istəyirdim, ona deyib ki, üstündə yox yoxsa. Ümumiyyətcə, o xəyal qurmağa elə xoşlanmırdı. Gələcəklə bağlı elə də, necə deyim, belə xəyal qurmamışdı, bizə deməmişdi. Amma mənlə bağlı bir xəyal var idi ki, mənə deyir ki, səni hərbi prokuror kimi görmək istəyirəm. Dedi, istəyirəm ki, bu bəzi hərbi prokurorlar var ki, bizə zülm vəziyyət verirlər, deyir, istəyirəm ki, onların yəni, onlar kimi olmasan da, ədalətli olasan, yəni, hər yerdə ədalət fərq edirsən, mən arzusu idi ki, mən hərbi prokuror olum. Yəni, özümlə bağlı elə də arzusu mənə deməmişdi, bəlkə də valideynlərimə deyil, onlara deməmişdi. Biz uşaqlamışıq, ən böyümüz mükəllim. Tamam fərqli bir yer var idi bizim yanımızda. Çox da belə uşaq da bir yerdə böyüdü, amma böyük gənclərimiz bir yerdə heç Naxçıvanskiyə daxil oldu. Mən onu çox görmədim. Hər altı bazar gəlirdi, o genəndə bizim üçün bayraq olurdu. Çox ciddi idi bizə qarşı həftinin altı, çox ciddi idi. Mən oturub bacı qardaşımız dərdləşmədik, demədik, görmədik bir yer. Bazı qardaşımdan çox yaxın idim, amma onunla arada həmşə məsəl olurdu. Qardaşımla da deyirəm ki, Mərtinlə, niyə bizim çaylə qarşı ilə olmaq? O bizdən sərhət saxdır, amma keş biz onu dəyişə bilərdik. Üçümüz, üç uşaq üçümüz elə böyüdük ki, içimizdə sevgimizi yaşadıq, birbirimizi sevgimizi tutduq, sevə bilmədik.
ve hepsinde mükemmel. Bize bir şey olsaydı üzülürdü. Bütün dünya birbirine katlandı. Ama özüne paylaşıyor. Gürbüz etsizlendi. Çok sorgulandı. Hatta 87 gün onun yaşını takabilmeyende o kadar tesbisi geçirirdim. Dedim belki de onun yerinde ben olsaydım. Mükemmel sen nece eləsəydi, o bizi tapacaydı. 3 gün, 5 gün o özünü daşı divara çırpardı ama bizi tapardı. Ama biz heç nə elə bilmədik. En tuttum, əlim çarəsizlik gelen bir anlayış var, onu sizə izah edə bilmərəm. Əlimdən ancaq sosial şəbəkə gəlirdi. Oturdum, hər yerdə şəklini paylaşırdım. Gecəm, gündüzüm əlimdə telefon idi. Girirdim, tez kommentlərə baxırdım, görürüm, mükemmel haqqında kim nə yazdı. Bəlkü onu tanıyan var. Naib tapdım. Onun yanında olan naxəsini tapdım. Bəs onunla əlaqə saxladıq. Dedi ki, biz son gün Mükəlin yanında olmuşam. Mükəl məni xilas edərkən minaya düşdü. Onda içimdə elə qəlbə hissər keçirdim. Yəqin ki, özü də baxanda incərməmlə adı Yusif idi. Dedim ki, Mükəl çəş eləməyərdin də sən onu xilas eləməsəydin, bəlkə də yanınızda olardın. Yusif məni incirməsin, onun ürəyimdən bu sözlər keçdi. Ama sonra dedim ki, eləməsəydi də, mən öyle olan idi ki, heç bu gözünə bağışlamazdı. Mənim qardaşım onu eləməli idi. Çünki biz üçümüz elə böyüdük, vicdanlı olaraq böyüdük. Haram nədir bilmədi. Halal çörək olan evdə heç var edin, pis bir şey ola bilməzdi. Yani. Biz üçümüz elə böyüdük. Yəni, o, hətta onun bütün keçmişini indi nəzərdən keçirirəm. Deyirəm ki, həqiqətən də yaşarkən şəhid deyilən bir anlayış var. Bütün şəhidlər elədi. Hamısı saf ürəkli, təmiz, vicdanlı. Bir qarışqanı belə incitməyən deyilər. Bax, onlar elə olublar. Hətta biz kənddə bir dəfə toyuqaldıq da ki, cümləyə gələrsə. Deyirəm ki, onu kəsə bilərsin. Deyirəm, mən ürək eləmərəm. Hətta onun elə ürəyi yox idi. Dəhşət ürəyi yox idi. Bir dəfə xətrinə dəyməzdi. Qəsə belə gələrdi, üzr istəyə bağışladı, xahiş edin. Könlümü alır, qucaqlayıb öpərdi. O məni ilk dəfə toyumu götürdü, yəni o qədər ciddi olub bizə qarşı. Çox arada pərdə olubdu. Ancaq uşaqlığımız belə gənc. Bir də yoldaşım da mənim kapitandı. O da ikisi bir yerdə işləyiblər. Bizə gəlirdi, tez-tez gedirdi. Gəlirdi, bizdə qalırdı. Gələndə belə utana-utana, çəkinə-çəkinə gəlirdi. Hətta gəlirdi, yemək belə yemək istəmir. Deyim ki, nə eləyəmizdir, bir sənə əziyyət olar. Ve kıymırdı, hiç kıymırdı. Gəlirdi, deyirdim ki, heç olmasa paltar halini yiyorum elim, onu belə kıymırdı. Gördüm ki, özü gizləyib, asıb, damlayıb, niyə bilirsən, heç sənə əziyyət olar. O dərəcədə ürəyim uşağı, tamam başqa cürüdür. Bizi kimi deyildi. Bəlkə də biz müharibənin içində düşsəkdik, hətta mən özüm belə oradan sağ çıxardım. Yəni, Allah bəlkə də mənə layiq bilməzdi o şəhid təsirləsini. Ama mükəlif o günün üçün yaratmamışdı. O özü də qərar tapmırdı, 5 dəqiqə bir yerdə durmur, çox tərəsiz, çox özü sərinsiz insan idi. Haqsızlığı götürmürdü, gəlirdi əsəbləşirdi, bunu elə də o deyir, nəyinə lazım, insan necə dolanır, sən də gözünü yum, yox, mən gözünü yuma bilmərəm deyir. Allah bu dünyanı layiq bilmədi, həqiqətən layiq bilmədi. Tez götürdü yalnız. Düz deyirlər, şəhidənin yeri rahatdır. Gözümlə görsəm, inanın, heç bir qram pis olmaram da deyirəm ki, həqiqətən yeri rahatdır. Amma bacırıq. Bizə təsəllimiz odur ki, hamı deyir şəhidlər olmaz. Həqiqətən də mənim üçün yaşayır. Bu dəqiqədə zəncini gözləyirəm, qapıda gözüm qalıb. Tez-tez gedirəm yanına, dərk elə bilməm ki, oradakı mənim qardaşımdır. Yəni, yaşadıqlarımın sözlə sizə izah edə bilmərəm. 29-u saat 8-in yarısı olardı, gördüm. Qaynanam evə gəlir, ağlaya-ağlaya gəlir. Dedim, niyə ağlayırsan? Heç nə demədim mən. Hətta əsəbləşdim ki, ağlayasa olsam, mən ağlayaram da. Yəni, sənin oğlun oradadır, amma mənim həm yoldaşım, həm qardaşım oradadır. Mən ağlayaram. Sən demə bilirmiş, mənə demirmiş. Yoldaşım zəngi gəldi, yoldaşım heç bu ilə ki, mən ağlama səsini eşitməmişdim, ağlayırdı. Dedim, Elvin, nə olub? Mən heç nə demə, telefon üzümə söndürdü. Bəs onun sonra qaynanın üzünə baxdım. Həmin o anı elə bir cümlə yoxdur ki, onu izah edeyim. Elə bilim ki, həyat dondu. Bu dəqiqə mənim üçün həyat söndü. Bir anda qaranlıq çürdü gözümün qarşısına.
Həmin dəqiqdən istedim ki, Allah canım alsın, mən ucunu görürüm. Ama almadı. Allah yani insana səbir deyilə bir anlaşılığını verirmiş. Övlada görə, neyinsə görə tutunacaq bir dal verirmiş. Tez atama zəng vurdum, atam. Gördüm ki, ağlıyor deyilən. Çalışırım. Evə gəldim, həyat necə? Deyilən, həqiqdən qara xəbər necə tez bir anda yarılarmış. Bütün həyat adamla doluydu. Gəlmişəm, yuxarı çıxdım, evdə adamla dolu. Necə bir saniyə içərisində bu xəbər yayıldı. Hələ də inanmıram ki, yəni bir dəfəli yaramızda yoxdur. O qədər bizdən uzaq olur ki, elə bir yeni işindədir. Yenidən qısa gələcək, çayda məzun edəcəkəz. Həndə Yusif deyir ki, yol boyu döyüşə gedəndə belə deyir ki, o qədər yorulmuşam ki, o qədər yorulmuşam, məzun götürsəydim, dincələrdim. Yəni, Allah istəmədi onu əziyyət çəkməyə elə. Onun yorulmuşluğunu Allah ilə bir icazə verməyə. Ömürlük dincəl dönmək məzun edəcəkəm. Təsbih həmişə mükayət özü özəllərinlə çəkirdi. Maşını da saxlayırdı. Mən də bu təsbih sizə əmanət edirəm. Oğlun olur, uşaq olsun. Siz də bunu yadırca saxlayırsınız. Əmanət edirəm. Sarmaşında qara saçlım, topuğunda sarmaşında qara saçlım. Ağlar oğlu. Dincə doldum, yer basmayıb yeriyə. Dincə doldum, yer basmayıp yeriye. Başım baktı, evim taktı sevgilim.